Ukrayna Silahlı Qüvvələrinin Kraken xüsusi təyinatlı dəstəsi Xarkov vilayətində Pitomnik qəsəbəsini işğalçı Rus ordusundan azad edib. Qəsəbənin işğalçılardan təmizlənmə əməliyyatı Krakenin Telegram kanalında yayımlanıb. Həmin görüntüləri sizə təqdim edirik. Сильней! С этой гранатой! Эй! Эй! Чё, ураган, как тебя? Как там? Слышу, ебут, оборачиваюсь меня. Ураган! Помоги пулемет понести. Руки отваливаются.